Bağışlayan və mehriban Allahın adı ilə. Mənim qələmim qırılsa da, mən başqa bir qələm götürdüm və hələ də qırılmamış qələmim çoxdur. Qələm aldığım dükanda rəngbərəng yüzlərlə, minlərlə qələmlər vardı. Özü də o dükan bu dünyadakı dükanlardan sadəcə biridir. Dünyada mənim saya bilməyəcəyim qədər bu cür qələm dükanları var. Bu qələmlərdən uşaqlıqda atalarımız, analarımız da istifadə edib. Amma bu qələmlər bitmir. Hələ mən yediyimiz növbə-növ meyvələri, tərəvəzləri demirəm. Necə ola bilər milyonlarla insan əsrlərcə bu yeməklərdən istifadə etsinlər, amma hələ də yeməklər bitməsin. Bəs bizi təmiz havayla, dəftərlə, kitabla, evlə təmin edən ağaclar necə olsun? Onlar haradan yaranır? Necə olur ki, illərdir bunlar bitmir, tükənmir? Bunları kim və necə yaradır? Ey mənim bəndəm, məndən sənə salam olsun. Sən nə gözəl nursan belə, ışığın bütün otağı bürüyüb. Mən indiyə qədər belə gözəl nur görməmişdim. Mən hər şeyi yoxdan yaradan Allahım. Hər şeyi sən mi yaratmışsan? Bəli, görə bildiyin və görə bilmədiyin hər şeyi mən yaratmışam və yaratdığım hər şey mənə səcdə edir. Əgər mən onlara danışmaq icazəsi versəm, onlar dilə gəlib danışarlar. Ey mənim bu otaqda olan yaratdıqlarım, sizə danışmaq icazəsi verildi. Həmd olsun o Allaha ki, bizi yaratdı və bizə danışmaq icazəsi verdi. Həmd olsun o Allaha ki, yaradır və yaratdıqlarına ruzi verir. Həmd olsun o Allaha ki, zülmətdə olan insanları nura çıxardır. Həmd olsun o Allaha ki, insanlara bilmədiklərini öyrədir. Mənim sənə çoxlu suallarım var. Olar mı sənə sual verim? Yəni, bu iş günah deyil ki? Xeyr, mənim əziz bəndə. Əlbəttə günah deyil. Mənim göndərdiyim peyğəmbərlər daim insanların verdiyi suallara cavab veriblər. Onlar heç vaxt insanların sual verməyinin qarşısını almayıblar. Uşaqlar öyrənmək istədikləri cavabları rahatlıqla valideynlərindən, müəllimlərindən və alimlərindən soruşa bilərlər. Sual soruşmaq günah deyil. Əksinə, çox yaxşı bir işdir. İnsan suallar vasitəsilə bilmədiklərini öyrənir. Necə olur ki, illərdir bizə verdiyin nemətlərdən istifadə edirik, amma bunlar qurtarmır. Onları necə yaradırsan? Mən bir şey yaradarkən, hər hansısa bir alətdən istifadə etmirəm. Mən yaratmaq istədiyimə ol deyirəm, o da olur. Mən yaxşı əmr etmişəm ki, öz suyunla torpağı sula, torpağa da əmr etmişəm ki, insanlar üçün
Onların damaq dadına uyğun növbə-növ meyvə və tərəvəzlər bitir. Onlar qiyamətə qədər nemətlərimlə bütün insanlara xidmət edəcəklər. Qiyamətdən sonra isə nemətlərim yalnız yaxşı insanların ixtiyarına veriləcək. Nemətlərimdən istifadə edərkən Bismillah deyin. Bitirdikdən sonra isə şükür edin. Əgər şükür etsəz, nemətlərimi artıraram. Mən şükür edənləri sevirəm. Amma israf etsəniz, bilin ki, mən israf edənləri sevmirəm. Bizə verdiyin nemətlər üçün sənə şükür edirəm. Bağışlayan və mehriban Allahın adı ilə. Thank you.